Salam, bugünkü mövzumuz epilepsiya xəstəliyinə bağlıdır. İlk öncə onu vurğulamaq istəyirəm ki, epilepsiya əhali arasında daha çox qıc olma, sudurqa, bayılma, cəng olma və s. adla tanınır və epilepsiya xəstəliyində tutma keçirtməyən dönəmdə pasiyent çox zaman tamamilə sağlam şəkildə görünür. İlk öncə onu bildirim ki, əhalimizin arasında belə bir fikir mövcuddur ki, epilepsiya sadəcə bizim tibbi JTK, generalizə tonik klonik tutma bildiyimiz tutmalardandır. Yəni, elə bilirlər ki, sadəcə bir pasiyentin ürəyi getmiş, dili qatlanıb, ağzından köpük gəlirsə, yəni huş tamamilə itmişdirsə, bu epilepsiyadır. Halbuki qıc olmaların çox növləri mövcuddur. Belə ki, adi göz qırpma, gözlərin yol çəkməsi, əldə ayaqda qarışqa gəzmə hissiyatı, ağız marçıldatma, gözə nəyinsə görülməsi, qulağa səsin gəlməsi, əldən qeyri-iradi olaraq nəyinsə atılması, hətta buruna hər hansı bir qoxunun və ya ağza dadın gəlməsi belə epileptik bir sindromdan xəbər verə bilər. Epilepsiyalar hər yaş qrupunda rastlana bilir, yəni yeni doğulma dönəmindən tutmuş ahıl yaşlara qədər istənilən yaş qrupunda bu xəstəliyə rast gəlmək olar. Pasiyentə doğru qoyulmuş diaqnoz çox önəmlidir, çünki bir çox epilepsiya sindromlarında əgər diaqnoz vaxtında doğru təyin olunarsa, o zaman tək bir dərmanla pasiyentin çəkisinə müvafiq dozada bölünmüş, doğru şəkildə qəbul olunan yan təsirləri nəzərə alınaraq doğru bədən çəkisinə uyğun dozada verilən tək bir dərmanla pasiyent uzun illər boyunca tutmasız izləmək mümkündür. Bəzi hallarda isə, məsələn, uşaqlıq çağının bəzi xoş xəstəli epilepsiya sindromları, benign variantlar dediyimiz hallar, eyni zamanda sadə, bəsit febril qıcolmalar kimi bir çox epilepsiya formalarında isə dərman vermədən də pasiyenti izləmək mümkündür. Epilepsiya xəstəliyinin diaqnostikasında elektroensefaloqramma müayinəsi qızıl standart hesab olunur. Müalicənin başlanması, epilepsiyanın hansı formasının olduğunu dəqiq müəyyən etmək, dərmanın kəsilmə qərarının verilməsi və s. hallar üçün elektroensefaloqram müayinəsi çox dəqiq bir metod olub. Tərəfimizdən klinikamızda elektroensefaloqram müayinəsi də aparılmaqdadır.